Şunun taleyi barədə Ermənistan birinci Qarabağ müharibəsindən bu günə qədər susur. Lakin əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası bu istiqamətdə işləri davam etdirirlər. Bundan əlavə indiyə də İraq və Suriyadan da 366 şəxs repatriasiya edilib. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası hazırda 100-dən artıq itkin düşmüş şəxsə aid olması ehtimal edilən meyit qalıqlarının üzərində eyniləşdirmə prosesi aparır. Komissiyanın hesabatında bildirilir ki, Ermənistan bugünə dək 1-ci Qarabağ müharibəsində itkin düşən 3890 vətəndaşımız barədə məlumatı Azərbaycana təqdim etməyib. 2-ci Qarabağ müharibəsi başa çatdıqdan sonra isə 12 hərbi qulluqçumuz yaralanaraq əsir düşüb və beynəlxalq təşkilatların vasitəçiliyi ilə onlar qısa vaxtda Azərbaycana qaytarılıb. 6 hərbçimizin isə taleyi bu vaxta dək qeyri-müəyyən olaraq qalır. Bütün bunlar əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının ötən dövrlərdə gördüyü işlər arasındadır. Aparılan işlər təkcə bununla bitməyib. Yaxın şərqdə baş vermiş silahlı münaqişələr zamanı qeyri-qanuni silahlı birləşmələrin tərkibində döyüşlərdə iştirak etmiş şəxslərin İraq və Suriyadan saxlanılan ailə üzvlərinin repatriasiya və reabilitasiyası ilə bağlı təxirə salınmaz tədbirlər davam etdirilmişdir. Hazırki vaxta qədər İraq Respublikasından mərhələli şəkildə 288 uşaq və 2 qadın olmaqla 290 nəfər. Suriya Ərəb Respublikasından isə 56 uşaq və 20 qadın olmaqla 76 nəfər repatriasiya edilmişdir. Təbii ölkəyə gələndən sonra bu insanlarla müəyyən prosedurlar, müəyyən tədbirlər həyata keçirilməlidir ki, birinci növbədə Azərbaycan ərazisinə gələn uşaqların ailəli tərəfindən qayımlığa və himayəyə götürülməsidir ki, bu məsələ ilə bağlı Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsi məşğul olur. Meyit qalıqları üzərində ümumilikdə 282 məhkəmə molekulyar genetik ekspertizası təyin olunub. Bunların arasında Ermənistanın təhvil verdiyi, o cümlədən işğaldan azad olunan ərazilərdə aşkar edilən və ölkə ərazisindəki naməlum şəhid məzarlıqlarında dəfn edilənlər də var. Komissiya bir çox işlərdə beynəlxalq təşkilatlarla birgə çalışıb. Beynəlxalq Qızıl Xaç Komitəsi bugünə dək saxlanılan yüzlərlə hərbiçi və mülki şəxsin və ya insan qalıqlarının təhvil verilməsində yaxud qaytarılmasında vasitəçi kimi iştirak edib. İtkin düşmüş şəxslərlə bağlı görülən işlərə gəlincə isə komitənin Bakı və Bərdədə yerləşən ofisləri 1992-ci ildən bəri yaxınları itkin düşən şəxslərin ailələrinin müraciət əsasında 4367 axtarış sorğusu açıb. Onlardan bəziləri sonradan yaxınlarının harada olması barədə məlumat əldə edib. Bəziləri yaxınlarının meyitlərini təhvil ala bilib. Ancaq bəziləri hələ də heç bir xəbər ala bilməyib. Komissiyanın hesabat xarakterli iclasında həmçinin iştirakçılar müxtəlif dillərdə nəşr edilən əyani vəsaitlərlə tanış olub, 1-ci Qarabağ müharibəsi nəticəsində itkin düşən Azərbaycan vətəndaşlarının foto şəkillərindən ibarət sərgiyə baxıblar. Nərmin Kərmetibar Qurbanov, İTV Xəbər.